Xəzər TV-də əlbəyaxa dava. Xəzər TV-də yayımlanan təsir dairəsi verilişində iştirakçılar arasında dava düşüb. Axşam az xəbər verir ki, proqrama gələn Tərtər sakini Tariyel adlı şəxs həm yerlisi Rasim haqqında xoşa gəlməz sözlər işlədib. Tariyelin sözlərinə görə həmin şəxs onların hamamlarında gizlənib və daha sonra oradan qaçıb. Həmin anlar müşahidə kameralar tərəfindən qeydə alınıb. Sözü gedən görüntüləri Tariyel verilişə təqdim edib. Proqramın yayımı bitdikdən sonra tərəflər arasında söz savaşı başlayıb. Onlar daha sonra əlbəyaxa dava ediblər. Sözü gedən görüntüləri sizlərə təqdim edirik.